Otaqdakı 9 nəfər şoumuzun bugünkü iştirakçılarıdır. Onlar qazanılması mümkün olan 9000 yeni Azərbaycan manatı uğrunda mübarizə aparacaqlar. Sonda oyunçulardan yalnız biri toplanmış ümumi məbləğə sahib olacaq. Digər oyunçular isə raundlar arası səs vermədən sonra bir-bir oyunu zəif bənd kimi tərk edəcəklər. Bənd oyununa xoş gəlmisiniz. Studiyadakı 9 iştirakçıdan hər hansı biri bugün 9000 manat uda bilər. Onlar bir-birlərini tanımırlar, ancaq əgər həmin məbləğ udmaq istəyirlərsə, gərək bir komanda şəklində birləşsinlər. Onlardan 8-i buradan əli boş gedəcək, belə ki, hər raundun sonunda komanda kimin zəif bənd olduğuna səs versə, həmin oyunçu studiyanı tərk edəcək. Komanda ilə tanış olaq. Əyyub, Sumqayıtda yaşayıram, 37 yaşım var, yazıcıyam. Adım Süleymandır, 43 yaşım var, Bakı şəhəri turizm sayəsində çalışıram. Afaq, 30 yaşım var, Bakı şəhərin sahibkar. Mahir, 38 yaş, Gəncə şəhərindən gəlmişəm, həkimim. Eldar, Qəbələ şəhəri, 46 yaşım var, müəllim. Təhminə, 25 yaşım var, Bakı şəhəri biyoloq. Talih, 44 yaşım var, Bakı şəhəri mühəndis. Mən Xalidə, Sumqayıtda yaşayıram, 18 yaşım var, özüm tələbəyəm. Əlişir, Bakı şəhərində yaşayıram, 29 yaşım var, mühafizəçi. İndi isə qaydalar haqqında. Hər raundun uduş məbləği 1000 manatdır. Bu pulu əldə etməyin ən qısa yolu 900 gün cavabdan ibarət zəncir yaratmaqdır. Amma sizlərdən biri suala düzgün cavab verməyəndə zəncir qırılacaq, topladığınız pullar itəcək və siz zənciri yenidən qurmalı olacaqsınız. Topladığınız pulları təhlükədən qorumağın isə yalnız bir yolu var. Siz sual səslərinə qədər bank söyləməlisiniz. Unutmayın ki, raundun sonunda yalnız banka qoyduğunuz pullar sizinki olacaq. Və biz oyunu adı əlifba sırasına görə əvvəl gələn oyunçudan başlayırıq. Afaq, bu sizsiz. Zəif bənd oyununa başlayırıq. İlk sualın dəyəri 25 manatdır. Vaxt getdi. Afaq, Azərbaycanda adı F hərfi ilə başlayan yeganə rayon hansıdır? Bas. Füzuli. Mahir, həndbolda topu qapıya atırlar, yoxsa səbətə? Səbətə. Düz deyil qapıya. Eldar, texnikum rəhbərinin vəzifəsi necə adlanır? Direktor. Düzdür. Təhminəm. Bunlardan hansı ağac deyil, vələs yoxsa vələmir? Vələmir. Düzdür. Talih. Rus məsərində insanı libasına görə qarşılayıb, nəyinə görə yola salırlar? Pas. Ağlına görə. Xalidə. Solo sözünün hərfi mənası nədir? Tək başına yoxsa xorla? Xorla. Düz deyil, tək başına. Əlişir. Molla Nəsrəddin jurnalında hop-hop imzası ilə çap olunan şair kimidir? Pas. Mirzə Ələkbər Sabir. Əyyub. Fruktoza şirin olur, yoxsa turş? Şirin. Düzdür. Süleyman, Dubai şəhəri hansı ölkədədir? Birləşmiş Ərəb Əmirlikləri. Düzdür. Afaq, hipopotam heyvan adıdır, yoxsa uşaq yeməyi? Heyvan adı. Düzdür. Mahir, Van. Dədə Qorqud filmində Beyrək kimin nişanlısı idi? Banu Tüseyin. Düzdür. Eldar, bu rayonlardan hansı Bakıya yaxındır, Şamaxı yoxsa Şəmkir? Şamaxı. Düzdür. Təhminəm. Bank. Təbii qızıl hansı rəyində olur? Sarı, açıq sarı. Düzdür. Talih, bez yun parçadır, yoxsa pambıq? Pambıq. Düzdür. Xalidəm, dağın ən yüksək nöqtəsi necə adlanır? Zirvə. Düzdür. Əlişir, Çin sosialist dövlətdir, yoxsa kapitalist? Sosialist. Düzdür. Əyyub. Bank. Məşhur sərkərdə Əmir Teymur tarixdə hansı ləqəblə yadda qalır? Topal. Düzdür. Süleyman, kardinal dini rütbədir, yoxsa hərbi rütbə? Dini rütbə. Düzdür. Afaq. Bank. İtaliyanın dövlət dili hansıdır? İtalyan. Düzdür. Mahir. Bank. Arfa simli musiqi alətidir, yoxsa klavişli? Simli. Düzdür. Eldar. Bank. Bill Clinton'dan sonra ABŞ prezidenti seçilmiş respublikaçı kimdir? George Bush. Düzdür. Təhminəm. Bank. Qum saatları əqrəblidir, yoxsa əqrəbsiz? Əqrəbli. Düzdür, elə əqrəbsiz. Talih. Azərbaycan cənubdan hansı dövlətlə həmsərhəddir? İran. Düzdür. Xalidəm. Bank. Qoşma əsas nitqi səsidir, yoxsa köməkçi? Köməkçi. Düzdür. Əlişir, qırmızı kitaba heyvanlardan başqa daha nə daxil edilir? Pas. Bitkilər. Əyyub, Qriqori ay təqvimidir, yoxsa günəş? Ay. Düz deyil, günəş. Süleyman,
Azərbaycanda mədəniyyət bayramlarının bədii hissəsi adətən Üzeyir Hacıbəyevin hansı uvertürası ilə başlayır? Köroğlu. Düzdür. Afaq. Bank. Kartik idman növüdür, yoxsa incəsənət əsəri? İdman növüdür. Düzdür. Mahir. Bank. Eldar Rizalov hansı ölkənin rejissorudur? Rusiyanın. Düzdür. Eldar. Bank. Lakey ağadır, yoxsa nökər? Nökər. Düzdür. Təhminəm. Bank. Apennin yarımadası hansı qitədədir? Afrika. Düz deyil, Avropada. Tali. Vaxt bitdi və siz bu roundda banka 475 manat qoya bildiniz. Bu məbləğ isə 1000 manat ola bilərdi. Dolu başdansa dolu cib yaxşıdır deyə düşünən kimdir? Kimin bundan sonra savadı ilə övünməyə haqqı yoxdur? Biriniz buradan əli boş gedəcək. Zəif bəndi müəyyən etməyin vaxtıdır. Daha çox suala doğru cavab vermiş Eldar güclü bənddir. Statistikaya əsasən ilk raundun zəif bəndi isə Əlişirdi. Bəs komanda ilə heç tanış olmağa macal tapmamış oyunu tərk edən kim olacaq? Səslərimə bitdim. Zəif bəndi müəyyən etməyin vaxtıdır. Təhminə. Tali. Əlişir. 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 Eldar. Afaq. Təhminə. Mahir, idmanla məşğul olursunuz? Hal-hazırdayım. Amma idmançı olmuşsunuz. Olmuşam. Yəqin yüngül atletika ilə məşğul olmuşsunuz. Yox, güləşlə. Güləşdən başqa heç bir idman növü ilə maraqlanmamışsınız? Elə basketbol. Elə yəqin ona görə həndbolla basketbolu səhv salmışsınız. Əlişiri necə? Başqa oyunculara səhv salmamışsınız ki? Xeyr. Onda izah edin, niyə onu qovursunuz? İnsan həyəcanlarında çox enerji itirir. Bir mühafizəsi kimi də Əlişirə həyəcanlanmaq olmaz. Bu qədər pul qazanmaq üçün enerji itirməyə dəyər. Ola bilər. Təxminəm, dediniz ki, biologsuz. Onlar nə ilə məşğul olurlar? Biologlar, biologiyanın bir çox sahəsi var, bildiyiniz kimi. Aaa, deməli siz bayaqdan bəri biolog demək istəyirdiniz. Bəli. Mən də səhvdən düşünürəm, görürsən, bu biolog nə olan şeydir? İndi bildiniz. Yaxşı ki, dediniz. Elə siz də bildiniz, nəhayət ki. İndi seçiminizi izah edin. Sadəcə bank sözlü demədi. Ona görə birinci. İkincisi də ki, mühafizəçilər daim iş başında olmalıdırlar. Təxminən bura gələn oyunçuların hər kəsin bir məşğuliyyəti və bir işi var. Və hər kəsən öz iş yerində lazımlıdır. Siz niyə Əlişirə yol göstərirsiniz ki, işə qayıtsın? Mənim fikrimdir. Bəlkə siz düşünürsünüz ki, o qədər də lazımlı biolog deyilsiniz və o səbəbdən bura gəlmişsiniz? Lazımlıyım. Bunu hiss edirəm. Bunu oyun göstərər. Əlişir, əvvəla təxminə sözünü yazmağı öyrənin. Bir də bilsəydiniz, heç bura gəlməzdiniz. Ən zəif bən sizsiz. Bura qədər. Mənim bu aramda olan qərar haqlı idi, ədalətli idi. Komanda həqiqətən də düzgün qərar verdi və arzum budur ki, bu ədaləti sonu dək saxlaya bilsinlər və şeytana uyub haqsızlıq eləməsinlər. İkinci round, siz banka 475 manat qoya bilmişsiniz. Bu məbləq isə 1000 manat ola bilərdi. 8 iştirakçı qaldı. Bu raundda vaxtınız 10 saniyə azalır və biz ona keçən raundun ən güclü bəndindən başlayırıq. Eldar, bu sizsiz. Zəif bənd oyununa davam edirik. Vaxt getdi. Eldar, marinad şorabadır yoxsa mürəbbə? Mürəbbə. Düz deyil şoraba, təxminəm. Hər iki tərəfi boyunca ağa çəkilən yol necə adlanır? Cığır. Düz deyil xiyaban. Tali, seyit notda olana nə azlıq edir, vaxt yoxsa pul? Vaxt. Düzdür, Xalidə. Daşkənddən əvvəl Özbəkistanın paytaxtı hansı şəhər olub? Almatam. Düz deyil Səmərqənd. Əyyub, mənfi 10 böyüdü yoxsa mənfi 15? 15. 10. Düz deyil, mənfi 10. Süleyman, Artur Conan Doyle'ın dedektiv romanlarının baş qəhrəmanının adı nədir? Sherlock Holmes. Düzdür, Afaq. Yunanca analiz sözü parçalanma deməkdir, yoxsa birləşdirmə? Təkrar elinizə. Yunanca analiz sözü parçalanma deməkdir, yoxsa birləşdirmə? Parçalanma. Düzdür, Mahir. Bank. Zülümov obrazı hansı filmdəndir? Əhməd Aradar. Düzdür, Eldar. Bank. Mexaniki qüvvəni ölçən cihaz necə adlanır? Dinamometr yoxsa xronometr? Dinamometr. Düzdür, təxminəm. Bank. Lalələr mahnısının ilk dəfə hansı karifi müğənni ifa edib? Rəşid Behdur. Düzdür, Talih. Kərkəs ilandır yoxsa quş?
Filan. Düz deyil quş, Xalidəm. Misirlilər hansı çaya Əlbəhr deyirlər? Pas. Nil çayına. Əyyub. Əfsanə şifahi xalq ədəbiyyatının epik növüdür yoxsa lirik? Epik. Düzdür. Süleyman. Rusiya prezidentinin iqamətgahı necə adlanır? Kreml. Düzdür. Afak. Kakao subtropik bitkidir yoxsa tropik? Tropik. Düzdür. Mahir. Banc. Yasir Ərəfat hansı xalqın lideri olub? Fələstin xalqı. Düzdür. Eldar. Banc. Bunlardan hansı tibbi termindir? Allergiya yoxsa allegoriya? Allergiya. Düzdür. Təhminəm. Banc. Azərbaycan filminin adını tamamlayın. Asif, Vasif. Ağasif. Düzdür. Talih. Kompasın əqrəbini magnitdən düzəldirlər yoxsa ebonitdən? Ebonitdən. Düz deyil, magnitdən. Xalidə. Ən böyük zaman ölçü vahidi hansıdır? Saat. Düz deyil, eram. Əyyub. Süveyş kanalı şimal yarım kürəsindədir yoxsa cənub? Cənub. Düz deyil, şimal yarım kürəsində. Süleyman. Azərbaycan Dövlət Neft Akademiyası hansı metro stansiyanın yaxınlığındadır? 28 may. Düzdür. Afak. Bank. Vərdənə elə dam qırlayırlar, yoxsa yolham arlayırlar? Yolham arlayırlar. Düzdür. Mahir. Bank. Kenguru yeni doğulmuş balasını harda bəsləyir? Kisəsində. Düzdür. Eldar. Bank. Benedikt Spinoza filosof olub, yoxsa riyaziyyatçı? Filosof. Düzdür. Təhminən. Bank. Yaxın şərqin hansı ölkəsi Avropa ilə Asiya arasında körpü rolunu oynayır? Pakistan. Düz deyil, Türkiyə. Talih. Axundovun aldanmış kəvagib əsəri, povesti yoxsa dram? Dram. Vaxt bitdi, düzgün cavab povest. Və siz bu rantlı banka yalnız 325 manat qoya bildiniz. Bu məbləğ isə 1000 manat olan birərdir. Kimin üçün çərxi fələk tərsinə dövran edir? Komandanı pis günə qoyan kimdir? Biriniz buradan əli boş gedəcək. Zəif bəndi müəyyən etməyin vaxtıdır. Statistik nəticələrə əsasən güclü bənd Mahirdir. Heç bir suala doğru cavab verə bilməyən Xalidə isə raundun zəif bəndidir. Bəs gəlin görək, veriləcək qərardan sonra kimin adı oyunda son dəfə çəkiləcək? Səs vermə bitdi. Zəif bəndi müəyyən etməyin vaxtıdır. Tali. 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 Xalidə. Eldar. Təhminən. Eldar, Taliyi niyə qovursunuz? Mən müəlliməm. Mənim vəzifəm odur ki, ancaq biliyə görə fərqləndirim insanları. Talih də bu oyunda çox zəif çıxış elədi. Ona görə də mən onun adını yazdım. Eldar, axı Taliyə heç rəunun zəif bəndi deyil. Ola bilər. Ola bilər, yox, siz bayaqdan danışırsınız ki, mən biliyə qiymət verirəm. O bir neçə suala cavab verənmədi, mən... Az qala sizə inanacaqdım, belə diqqətli sizə onu elə zəif bəndi seçin. O ki, qaldı hansı sualsa cavab verməməyə, siz özünüz də bir sual düzgün cavab verməmişsiniz. Düzdür. Əyyub, dediniz ki, yazıçısınız. Nə yazırsınız? Əsasən, roman, povest və dramaturgiya ilə məşğul oluram. Arada da hekayələr yazıram. Çap olunursunuz? Bəli, 4 kitabım var, tamaşalarım Sumqayıt teatrında, Gənclər teatrında, Akademik teatrın səhnəsində gedib. Deyin görə lövbədə nə yazmışsınız? Talih yazmışam, bir sağ ol yazmışam. Sonra da bir deyim var, meymun baxar rüzgüyə, adım qoyar rüzgüyə. Yəni, ən zəif bənd mənəm, mən bunu etiraf edirəm. İndi yaxşı, Talih meymundur yoxsa rüzgü? Yox, əksinə, mənəm. Siz meymunsuz? Belə çıxır da, adımı özgəyə qoymağa məcburam, çünki öz adımı özümə qoya bilmərəm bu oyunda. Talih, Talihinizlə barışın. Ən zəif bənd sizsiz. Xudafiz. Mən 4 sualdan birinə cavab verdim. Baxmayaraq ki, yanında oturan Xalidə ümumiyyətlə heç bir suala cavab vermədi. Zəif bənd kimi onu seçmək olardı. Bunu etmək olar, yoldaşlarım məni zəif bənd kimi qəbul etdilər. Mən onların qayrılara tam razılaşıram. Onlar da uğurla arzu verirəm, heç birindən incimirəm. Sağ olsunlar, xuda hafiz. Üçüncü round. Siz banka 800 manat qoya bilmirsiniz. Bu məbləğ isə 2000 manat ola bilərdi. 7 iştirakçı qaldı. Buranda vaxtınız 10 saniyə azalır. Və biz ona keçən roundun ən güclü bəndindən başlayırıq. Mahir, bu, sizsiz. Zəif bənd oyununa davam edirik. Vaxt getdi. Mahir. Rusiyada istehsal edilən qaz 31 markalı avtomobilin adı hansı çayın adı ilə eynidir? Volga. Düzdür. Eldar. Qrafit mineraldır yoxsa kimyəvi element?
Mineral. Düzdür. Təxminən. Feyxuanın yetişmiş meyvəsi hansı rəngdə olur? Yaşıltı. Düzdür. Xalidəm. Bank. Niagara şəlaləsi hansı materikdə yerləşir? Şimalı Amerikada yoxsa Cənubi Amerikada? Şimali Amerikada. Düzdür. Əyyub. Bank. Andrey Shevchenko hansı ölkənin futbol üzrə yığma komandasında çıxış edir? Ukraynanın. Düzdür. Süleyman. Morz əlifbası nöqtə ilə tirələrdən ibarətdir, yoxsa nöqtə ilə vergüllərdən? Nöqtə ilə tirələrdən. Düzdür. Afaq. Postsovet ölkələrinin 1991-ci ildə yaratdıqları təşkilatın adı nədir? MDB. Düzdür. Mahir. Bank. Anna Karenin romanı Lev Tolstoy yazıb, yoxsa Aleksey Tolstoy? Lev Tolstoy. Düzdür. Eldar. Bank. Xəzri kürəyi hansı yarmada üçün xarakterikdir? Abşeron. Düzdür. Təxminən. Bank. Porsuqların yuvası yerin altında olur, yoxsa üstündə? Altında. Düzdür. Xalidə. Qatar keçən zaman şosse yolunu müvəqqəti bağlayan tir necə adlanır? Pas. Şlaqbaum. Əyyub. Balal məndə boğaz yoxsa körfəz? Körfəz. Düz deyil, boğaz. Süleyman. Oksigen kimyəvi elementi hansı hərflə işarə olunur? Haş. Düz deyil, o hərf ilə. Afaq. Bank. Qıcılara ayı döşəyi deyirlər, yoxsa arı döşəyi? Ayı döşəyi. Düzdür. Mahir. Bank. Smoking sözünün hərfi mənası nədir? Kostüm. Düz deyil, siqaret çəkmək. Eldar. Komedi, fransız dram teatrıdır, yoxsa opera? Opera. Düz deyil, dram teatrı. Təxminən. Orta əsr italyan alimi Bruno'nun adı nə idi? Pas. Giordano Bruno. Xalidə. Pamatka konfet növüdür, yoxsa un məmulatı? Konfet növü. Düzdür. Əyyub. Bank. İçindəki ərzağın temperaturunu dəyişməz saxlayan qaba nə deyirlər? Soyuducu. Düz deyil, termos. Süleyman. Cah-cəlal sözü defislə yazılır, yoxsa defissiz? Defislə. Düzdür. Afaq. Bank. Adriatik dənizi hansı okeana aiddir? Şimal buzlu okean. Düz deyil, Atlantik okeana. Mahir. Dao hərbi gəmidir, yoxsa ticarət gəmisi? Necə? Dao hərbi gəmidir, yoxsa ticarət gəmisi? Ticarət gəmisi. Düzdür. Eldar. Bank. Kəbin kəsilən zaman bəy ilə gəlindən sonra qeydiyyat kitabına daha kimlər qol çəkir? Onların qohumları. Vaxt bitdi. Düzgün cavab şahidlər. Və siz Brownta banka yalnız 325 manat qoya bildiniz. Bu məbləğ isə 1000 manat ola bilərdi. Xəbərdarlığı bu qulağından alıb, o biri qulağından ötürən Biveç kimdir? Kim gözü lövhələrdə, qulağı səsdə komandanın qərarını gözləyir? Biriniz buradan əli boş gedəcək. Zəif bəndi müəyyən etməyin vaxtıdır. Əyyub zəif bənddir. Statistikaya əsasən raundun güclü bəndi Mahirdir. Bəs komandanın gözünə ən zəif görünən kimdir? Səs vermə bitdim. Zəif bəndi müəyyən etməyin vaxtıdır. Təxminə. Xalidə. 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 Süleyman. Eldar, seçiminizi izah edin. Xalidə zəif cavab verdi. Mən bayaq necə demişəm, yalnız biliyə görə fərqləndirirəm. Bir də bank. Eldar, demək istəyirsiniz ki, Xalidə Buranlı zəif bəndidir. Mən elə gəlir. Mən bir daha sizin nəzərinizə çatdırım ki, siz yenə də belə keçən raundda olduğu kimi səhv edirsiniz. Xalidə heç də bu raundun zəif bəndi deyildi. Təxminən, iki raunddur dalbadal Xalidənin adını yazırsınız. Qaralamışsınız onu? Xeyr. Bəs problem nədədir? Problem ondadır ki, Xalidə bank demir, yığılan məbləğləri banka qoymur. Amma suallara düzgün cavab vermək banka pul qoymaqdan daha vacibdir. Siz də ki, bununla heç cür fəxr eləyə bilməzsiniz. O ki, qaldı banka pul qoymağa, Xalidə sizdən qat-qat çox məbləğ yığa bilib. Xalidə, Əyyubdan başqa hamı belə düşünür ki, ən zəif bənd sizsiz. Qulafiz. Komanda yoldaşlarıma uğurlar arzu edirəm və arzu edirəm ki, növbəti raundda ən zəif bəndi doğru müəyyən edə bilsinlər. Çünki mənə qarşı bu oyunda haqsızlıq elədilər. Zəif bənd olmadığım halda məni oyundan kənarlaşdırdılar. Əyyuba da demək istəyirəm ki, möhkəm olsun, bu pulları o aparmalıdır. Dördüncü raund. Siz banka 1125 manat qoya bilməsiniz. Bu məbləğ isə 3000 manat ola bilərdi. 6 iştirakçı qaldı. Bu raundda vaxtınız 10 saniyə azalır və biz ona keçən raundun ən güclü bəndindən başlayırıq. Mahir, bu sizsiz.
Zəif bənd oyununa davam edirik. Vaxt getdi. Mahir, malakologiya süddən bəhsidir, yoxsa malyuskalardan? Malyuskalardan. Düzdür. Eldar, Azərbaycanın düzənlik çaylarında daşqın ilin hansı fəslində baş verir? Yaz. Düzdür. Təxminəm. Bank. Bu səyyahlardan hansı aristokrat olub? Fernand Magellan, yoxsa Christopher Columb? Fermi Magellan. Düzdür. Eyyub. Bank. Futbol üzrə dünya çempionatını hansı beynəlxalq təşkilat keçirir? FIFA. Düzdür. Süleyman. Bank. Liver keçmişdə Almaniyanın pul vahidi olub, yoxsa Fransanın? Almaniyanın. Düzdür, Fransanın. Afaq. Səməd Vurğun hansı şeiri çox keçmişən bu dağlardan misrası ilə başlayır? Pas. Azərbaycan. Mahir. İmzanın yaxud əl yazmasının dəqiq çıxarılmış sürəti necə adlanır? Faks yoxsa faksimiliya? Faksimiliya. Düzdür. Eldar. Bank. Ulduz filmində hansı Amerikan rəqsinin adı çəkilir? Caz. Düzdür, Charleston. Təxminəm. Kür Araz ovalığı dəniz səviyyəsindən aşağıda yerləşir, yoxsa yuxarıda? Aşağıda. Düzdür. Əyyub. Bank. Düz bucaqlının tərəflərinin uzunluğunun cəminə nə deyirlər? Perimetr. Düzdür. Süleyman. Bank. Qamış çoxilli bitkidir, yoxsa birilli? Çoxilli. Düzdür. Afaq. Bank. John Lennon hansı məşhur musiqi qrupunun üzvü idi? Beatles. Düzdür. Mahir. Bank. Xrom qara metaldır, yoxsa əlvan? Əlvan. Düzdür. Eldar. Bank. Triest şəhəri hansı ölkədədir? İtaliya. Düzdür. Təhvinəm. Bank. Cüt dırnaqlılar ot yiyən heyvanlardır, yoxsa ət yiyən? Ot yiyən. Düzdür. Əyyub. Bank. Qrammatikanın hansı bölməsi cümlə quruluşunu öyrənir? Leksika. Düzdür, sintaksis. Süleyman. Natalya Nikolayevna Puşkin həyat yoldaşı olub, yoxsa Lermontovun? Puşkin. Düzdür. Afaq. Bank. Hansı kinostudiyanın markası fəhlə və kolxozçu fiqurlarından ibarət abidədir? Mosfilm. Düzdür. Mahir. Bank. Keçmiş Çexoslovakiyada sadəcə çexlər çoxluq təşkil edirdi, yoxsa slovaklar? Çexlər. Düzdür. Eldar. Bank. Nizaminin Bəhramnamə poemasının digər adı nədir? Pas. Yeddi gözəl. Təxminəm. Tonu sözün hərfi mənası nə deməkdir? Gərginlik yoxsa sərbəstlik? Gərginlik. Düzdür. Əyyub. Bank. İtalyanların Rusiyada qeyri-adi sərgüzəşləri filmində dəfinə hansı heyvan ayaqları altında bastırılmışdı? Şirin. Düzdür. Süleyman. Bank. Bunların hansında müəllif təxəllü... Vaxt bitdi və mən sualı sonuna qədər səsləndirə bilmədim. Və siz bu rantı banka yalnız 425 manat qoya bildiniz. Bu məbləq isə 1000 manat ola bilərdi. Kimin növbəti raunda çıxmağa ümidi qalmayıb? Oyun boyu səhv cavabları ilə hamını bezdirən kimdir? Biriniz buradan əli boş gedəcək. Zəif bəndi müəyyən etməyin vaxtıdır. Statistikaya görə təxminə güclü bənddir. Raundun zəif bəndi isə Eldardır. Bəs gəlin görək, bu səs vermə oyunçulardan hansı üçün sonuncu olacaq? Səs vermə bitdi. Zəif bəndi müəyyən etməyin vaxtıdır. Təxminə. Eldar. Eldar. Təxminə. Apa. Əyyub. Səs vermə heç-heç elə nəticələndi. Təxminə ilə Eldarın hər birinə iki nəfər səs verib. Mahir, buyurun sizi zahiliyin. Nəyə görə təxminə? Bizi təxminə öz həyəcanından bioloji varlıqların stresini daha da artırır. Mən hesab edirəm ki, geçsə daha yaxşı olur. Afaq, siz niyə Eldarı yazmışsınız? Necə deyirlər, iki qoçun başı bir qazanda qaynamaz. O mənim kolleqamdır, müəllimə. Yəni ki, müəllimi başa düşər. İstəməzdim, amma... Amma deyirlər, bir baş yaxşıdır, iki başsa əladır. Təxminəm, raundun güclü bəndi sizsiz. Oyunun qaydalarına görə kimin oyunu tərk edəcəyində siz müəyyən edirsiniz. Xatırladım ki, seçiminizi dəyişməlisiniz, amma özünüzü seçə bilməzsiniz. Beləliklə seçiminiz? Eldar. Eldar, komanda bu dəfə sizi seçdi. Ən zəif bənd sizsiz. Xudafiz. Raund, özüm də bilirəm ki, zəif oynamışam. Amma komandada məndən zəif oyuncular, məsələn, Afaqı çıxartmaqla komandaya daha çox xeyir ola bilərdi. Bu, mən komandanın qərarından razılaşırım. 5-ci raund, siz banka 1550 manat qoya bilməsiniz. Bu məbləq isə 4000 manat ola bilərdi. 5 iştirakçı qaldı. Bu raunda vaxtınız 10 saniyə azalır. Və biz oyuna keçən raundun ən güclü bəndindən başlayırıq.
Təxminən bu sizsiz. Zəif bənd oyununa davam edirik. Vaxt getdi. Təxminən, qədim yunanlar hansı mebel əşyasına krabatus deyirdilər? Çarpayı. Düzdür. Əyyub, düyünün tərkibində karbohidrat çoxdur, yoxsa zülal? Zülal. Düz deyir karbohidrat. Süleyman, əlkimyaçılıq hansı ölkədə yaranıb? İngiltərədə. Düz deyil, Misirdə. Afaq, aktor Harrison Ford cavanlıqda dülgər işləyib, yoxsa çilingər? Dülgər. Düzdür. Mahir. Bank. Argentinalıların ən sevimli rəqsi hansıdır? Lambada. Düz deyil, tango. Təxminən, Singapur adada yerləşir, yoxsa yarımadada? Yarımadada. Düz deyil, adada. Əyyub, Zevs məbədi Yunanıstanın hansı qədim şəhərindədir? Afinada. Düz deyil, Olimpiyada. Süleyman, brilliantin saç pomadasıdır, yoxsa dodaq? Saç. Düzdür. Afaq. Bank. Puştu və tacik dilləri hansı dilə daha yaxındır? Fars. Düzdür. Mahir. Bank. Bu dövlətlərdən hansının bayrağında qara zolaq var? Estoniyanın yoxsa Efiopiyanın? Estoniyanın. Düzdür. Təxminən. Bank. Gövdəsindəki halqaların sayı ilə ağacın nəyini müəyyən edirlər? Yaşını. Düzdür. Əyyub. Bank. Əli bəy Hüseynzadə Salyanda anan olub, yoxsa Saatlıda? Salyanda. Düzdür. Süleyman. Biologiyanın orqanizmlə mühitin qarışıqlığı əlaqəsindən bəhs edən bölməsi necə adlanır? Pas. Ekologiya. Afaq. Anchos xırda balıqdır, yoxsa nəhəng? Xırda. Düzdür. Mahir. Bank. Ədəbiyyatçınaslıqda xatirə janrının digər adı nədir? Memoar. Düzdür. Təxminəm. Heroqliflər ideografik yazıya aiddir, yoxsa piktografik? Piktografik. Düz deyil, ideografik. Əyyub. Səhnəyə çıxmazdan qalaq aktorun rolu uyğun makyaj etməsində nə deyirlər? Grim. Düzdür. Süleyman. Makaka hansı məməli heyvanın cinsidir? Meymun. Düzdür. Afaq. İndi bax dövründə İngiliz teatrının çiçəklənməsində hansı dramaturgun böyük rolu var? Pas. Shakespeare. Mahir. Kislovodsk kurortu hansı mineral suyu ilə məşhurdur? Yesenpki. Düz deyil, Narzan. Təxminəm. Vaxt bitdi və siz bu roundda banka 175 manat qoya bildiniz. Bu məbləqsə 1000 manat ola bilərdi. Rounddan rounda xərçəng kimi geri gedən kimdir? Kimin biləyi tuş qatıq kimi qaynamağa başlayıb. Biriniz buradan əli boş gedəcək. Zəif bəndi müəyyən etməyin vaxtıdır. Güclü bənd Afaqdır. Çünki o daha çox suala doğru cavab verib. Əyyub isə zəif bənddir. Bəs gəlin görək, oyunçuların verəcəyi qərar statistikaya uyğun olacaqmı? Səs vermə bitdi. Zəif bəndi müəyyən etməyin vaxtıdır. Mahir. Afaq. Mahir. Təxminə. Süleyman. Afaq, Mahir sizə nə edir? Heç nə. Bəs niyə adını yazmışsınız? Sadəcə, açığı seçim qarşısında çox çətinliyi çəkdim. Kim ilə kimin arasında çətinliyi çəkdiniz? Süleyman və Mahirin arasında. Mahirə niyə üstünlüyü verdiniz? Düşünürəm ki, biraz kök insandır, dincəlməyə məsləhətdir. Amma Mahir heç də buranın zəifi deyildi. Əyyub, bu dəfə həqiqətən də güzgüyə baxıb, adınızı özgəyə qoymuşsunuz. Doğrudur. Mahiri niyə seçmişsiniz? Çünki mənim başım möhkəm ağrıyır, bərk ağrıyır, mənim həkimə böyük ehtiyacım var. Yəqin ki, biraz da mən də onun yanında olacam və o mənim müalicəmlə məşğul olacaq. Əminsiniz ki, Mahirin reaksiyası məhz belə olacaq? Mən elə gəlir ki, həkim də o, Hipokrat andıcı, başqa cür ola bilməz. Mahir, Afaqla Əyyub canfəşanlıqla sübut etməyə çalışırlar ki, ən zəif bənd sizsiz, xudarınız. Bilirsiniz, xoflu insan xain olur bu el məsələ. Həyatdır, hər şey ola bilər. Özümü heç də zəif bənd hesab etmirəm. Çünki mənim intellektual səviyyəm oyunda iştirak edən oyuncuların hamısından daha da güclüdür. 6-cı round. Siz banka 1725 manat qoya bilmişsiniz. Bu məbləq isə 5000 manat ola bilərdi. 4 iştirakçı qaldı. Bu roundda vaxtınız daha 10 saniyə azalır və biz oyuna keçən roundun ən güclü bəndindən başlayırıq. Afaq, bu sizsiz. Zəif bənd oyununa davam edirik.
vaxt getdi. Afaq, musiqidə ritm və takt ölçən cihaz necə adlanır? Bas. Metronom. Təxminən, latıncadan tərcümədə avqust sözünün mənası nədir? Pas. Müqəddəs. Əyyub. Son hesablamalara görə yer kürəsində neçə milyarda yaxın insan yaşayır? Pas. 6 milyarda. Süleyman. Şair Əhməd Cavadın soyadı nədir? Pas. Axundzadə. Afaq. Mongoloid irqi Asiyadan başqa daha hansı qitədə yayılıb? Pas. Amerikadan. Təxminən. London polisinin mərkəzi idarəsi necə adlanır? Pas. Scotland Yard. Əyyub. Göy qurşağının neçə əsas rəngi olur? 7. Düzdür. Süleyman. Bank. Steffi Graf idman hansı növündə olimpiya çempionu olub? Tenis. Düzdür. Afaq. Bank. Norveçin paytaxtı hansı şəhərdir? Of, pas. Oslo. Təxminən. Azərbaycanda simfonik muğam janrının yaradıcısı hansı bəstəkardır? Zeyr Hacıbəyov. Düzdür. Fikrət Əmirov. Əyyub. İri həcmli əsərin ixtisarla nağıl olunması nə deyirlər? Məzmunu. Düzdür. Parafraz. Süleyman. Görüş yerini dəyişmək olmaz filmində Vladimir Konkin hansı rolu oynayır? Şarapov. Düzdür. Afaq. Suyun duzluluğunun ölçü vahidi nədir? Natrium. Düzdür. Promilim. Təxminən. Qaratki oyununun aksesuarları nədən düzəldilir? Pastoma. Düzdür. Əyyub. Bank. Ay səthində dağların olması kim kəşf edir? Pas. Qaliley. Süleyman. 1965-ci ildə fəaliyyətdə başlamış alüminium zavodu Azərbaycanın hansı şəhərindədir? Sumqayıt. Düz deyil, Gəncədə. Afaq. Meymun, ulaq, keçi və ayı Krılovun hansı təmsilində çalğı ansamblı yaratmaq istəyirdilər? Kvartet. Düzdür, təxminən. Bank. Fayton sözü hansı dildən götürülüb? Vaxt bitdi, düzgün cavab fransız dilindən və siz bu raundda banka yalnız 100 manat qoya bildiniz. Bu məbləğ isə 1000 manat ola bilərdi. Komanda növbəti raundun qapılarını kimin üzünə bağlayacaq? Zəhmət çəkmədən ləzzət görmək istəyən kimdir? Biriniz buradan əli boş gedəcək. Zəif bəndi müəyyən etməyin vaxtıdır. Ötən raund güclü bənd olmuş Afaq indi zəif bənddir. Bu raundun güclü bəndi isə Süleymandır. Bəs görək, oyunu tərk etmək növbəsi kimindir? Səs görmə bitdi, zəif bəndi müəyyən etməyin vaxtıdır. Afaq. Təxminə. Süleyman. Afaq. Əyyub. Doğrudan da başınıza nəsə olub. Çünki öz peşənizə aid olan suallara belə cavab vermə iqtidarında deyilsiniz. Olur, bəli. Doğrudan da olub, etiraf edirəm. Başıma nəsə olub. Buradan çıxandan sonra mütləq bir çarə qılın. Mahir gözləyir məni. Əyyub, Mahirə çox ümid olmuyor. Çarə bilsəydi, öz başına qılardı. Təxminəm, maraqlıdır. Siz Afaqın oyunu haqqında nə düşünürsünüz? Mən pis bir şey fikirləşmirəm bu haqda. Amma bu raundda doğrudan da bütün komanda zəif oynadı. O cümlədən verə siz. Bəli, kiminsə adını yazmalıydım. Bəlkə daha tutarlı bir cavab verəsiniz. Məncə, mənimlə eyni səviyyədə, yəni zəif çıxış etdi. Hər şey aydındır. Afaq, ən zəif bənd sizsiz. Qudatınız. Qeyd etmək istərdim ki, oyun nəticələrinə görə məndən daha zəif oyunçular var idi, məsələn, təxminən. Və ümid edirəm ki, gələn raundda növbəti çıxan oyunçu təxminən olacaq. 7-ci raund. Siz banka 1825 manat qoya bilmişsiniz. Bu məbləğ 6000 manat ola bilərdi. 3 iştirakçı qaldı. Bu raundda vaxtınız daha 10 saniyə azalır. Və biz ona keçən raundun ən güclü bəndindən başlayırıq. Süleyman, bu sizsiz. Zəif bənd oyununa davam edirik. Vaxt getdi. Süleyman, planimetriya hansı elmin bölməsidir? Astrologiya. Düz deyil, həndəsənin. Təxminən, yazıcı Ernest Hemingway neçənci dünya müharibəsinin iştirakçısı olur? Üçüncü. Düz deyil, birinci dünya müharibəsinin. Əyyub, Tuncu ilk dəfə hansı qitədə emal ediblər? Asiyada. Düzdür, Süleyman. Bank. Azərbaycan dilində neçə səsin böyük hərfi yoxdur?
Pas. İki səsin. Təhminəm. Gürcü müğənnisi Briqvaldzinin adı nədir? Pas. Nani. Əyyub. Almanyanın dövlət rəmzi hansı yırtıcı quşdur? Qartal. Düzdür. Süleyman. Bank. Antik dövrün hansı filosofu Olimpiya oyunlarının yumruq döyüşündə iştirak edib? Sokrat. Düzdür. Təhminəm. İngiltərə və Fransanın birgə istehsal etdiyi səsdən sürətli sərnişin nəqliyyatı necə adlanır? Qatar. Düz deyir, Concord. Əyyub. Danın tərkibindəki hansı maddə orqanizmi xəstəlik törədən mikroblardan qoruyur? Dəmir. Düz deyir, leykositlər. Süleyman. Kürdaşı adası hansı dənizdədir? Pas. Xəzər dənizində. Təxminə, 1999-cu ildə mini futbol üzrə ilk Avropa çempionatında hansı ölkə qalib olub? Pas. Rusiya. Əyyub. Hansı canlını serpentaryədə saxlayırlar? Pas. İlanı. Süleyman. Azərbaycan şairi Almaz İldırım hansı ölkədə vəfat edib? Türkiyədə. Düzdür. Təxminəm. Pas. Hansı sözün mənası havalimanı deməkdir? Aeroport. Düzdür. Əyyub. Bank. Birinci Piotr Baron titulunu hansı millətin zadəganları üçün təsis etmişdir? Alman. Düzdür. Süleyman. Bank. Neft və milyonlar səltənətində filmi hansı yazıçının eyni adlı əsəri əsasında çəkilib? Pas. Vaxt bitdi. Düzgün cavab İbrahim bəy Müsabəyevin. Və siz bu raundda banka yalnız 125 manat qoya bildiniz. Bu məbləğ isə 1000 manat ola bilərdi. Yoldaşlarının kölgəsində gizlənib, finala çıxmaq istəyən kimdir? Kiminlə haqq hesabı çürütməyin əsl vaxtıdır. Biriniz buradan əli boş gedəcək. Zəif bəndi müəyyən etməyin vaxtıdır. Son səs vermə rəfəsində Əyyub Raundun güclü, təhminə isə zəif bəndidir. Bəs gəlin görək veriləcək son qərar hansı oyunçunu finalda yarışmaq şansından məhrum edəcək? Səs vermə bitdi. Zəif bəndi müəyyən etməyin vaxtıdır. Təhminə. Təhminə. Süleyman. Əyyub, elə ki istəyirdim deyim başınız düzəlib, amma lövhənizə baxdıq gördüm ki, hələ də bəzi əlamətləri qalıb. Bəzi yox, çox əlamətləri qalıb. Bu yəqin ki, oyunun sonuna qədər məni izləyəcək. Təhminəni niyə çıxarırsınız? Təhminə bir qədər zəif bənddir və oyunun əvvəlindən də, yəni bu mənim içimdə olan bir fikir olub. Həmişə yəni çox istəmişəm ki, Süleymanla finala qalam. Süleymanla qalmaq istəyə nədən doğdu? Oyunun əvvəlində Süleyman mənə yaxşı intellektual təsir bağışladı, yəni ona görə intellektli bir adamla finalda oynamaq istəyərdim. Süleyman, siz seçiminizi izah edin. Təhminə bioloqdur. O da bilir ki, təbiətdə də hər zaman zəiflər məğlub olur. Güclü olanlar hər zaman qalır. Demək istəyirsiniz ki, iri balıqlar xırda balıqları yeyir. Bəli. Təhminəm, 3-cü dünya müharibəsi olmayıb. Heç olmasın da. Ən zəif bənd isə sizsiz. Xudafiz. Bu gün ad günüm idi. Mən bu oyunda qalib gələrək bunu öz ad günümə hədiyyə etmək istəyirdim. Amma çox təəssüflər olsun ki, alınmadı. Komanda yoldaşlarıma uğurlar arzulayıram. 8-ci round. Siz banka 1950 manat qoya bilmişsiniz. Bu məbləğ isə 7000 manat ola bilərdi. Nəhayət, 2 iştirakçı qaldı. Bu roundda cəmi 90 saniyəniz var. Sizin bu roundda udacağınız hər hansı məbləğ 2 qat artırılacaq və ümumi uduşa əlavə olunacaq. Toplanan məbləğ son uduş fondu olacaq. Bu roundda da keçən roundlarda olduğu kimi 1000 manat oynanılır. Bu deməkdir ki, sizin bu roundda 2000 manat udmaq imkanınız var. Və biz oyuna keçən roundun ən güclü bəndindən başlayırıq. Eyyub, bu sizsiz. Zəif bənd oyununa davam edirik. Vaxt getdi. Eyyub, keçikun vətəni hansı ölkədir? İtaliya. Düz deyil, İngiltərə. Süleyman, Taras Bulba hansı Rus yazıçısının əsəridir? Taras Gogol Şevçenkan. Düz deyil, Gogolin. Eyyub, göy göyün əmələ gəlməsi səbəb olan zəlzələ neçənci əsrdə baş verir? Orta əsrdə. Düz deyil, 12-ci əsrdə. Süleyman, bəstəkar Qara Qarayevin zəncilərin azadlıq mübarizəsindən bəhs edən baleti hansıdır? İldırımlı yollardır. Düzdür, Əyyub. Limpopo çayı hansı materikdədir? Avropada. Düzdür, Afrikada. Süleyman, ən sürətli uçan quş hansıdır? Pas. Şahin. Əyyub, rəssam Vincent van Gogh milliyyətçi kimidir? İtalyan. Düzdür, Holland. Süleyman, məişətimizdə işlənən qoz bitkisini ruslar hansı ölkənin adı ilə bağlayırlar?
Pas. Yunanistan, Eyüp, 1937-38 illərdə Süleyman Rüstəm hansı teatrın bədii rəhbəri olub? Musiqili dram. Düz deyir, Azərbaycan Dövlət Dram Teatrını. Süleyman, Rusiya Federasiyası tərkibindəki yeganə muxtar vilayət hansıdır? Tatarstan. Düz deyir, Yehudi. Eyüp, Məğlub Edilməz adlı Amerika filmində John McClane rolunda hansı Hollywood aktoru çəkilib? Pas. Bruce Willis, Süleyman, qədim Roma legionerləri qalstukdan nə üçün istifadə edirdilər? Pas. Soyuqdan qorunmaq üçün. Eyüp, hansı incisənət peşəsinin adı fransızca idarə edirəm deməkdir? Rejissör. Düzdür, Süleyman. Bank. Fiji dənizi hansı okeandadır? Sakin. Düzdür, Eyüp. Vaxt bitdi və siz bu raundda bankı yalnız 25 manat qoya bildiniz. Biz bu məbləği 2-yə vurub əvvəlki raundlar uduşlarına əlavə edirik. Bu deməkdir ki, bugünkü uduş fondu 2000 manatdır. Sizdən biriniz bu pulları aparacaq. İndi siz bir-birinizə qarşı oynayacaqsınız. Mən sizə 500 sual verəcəm. Düzgün cavablarınız sayı daha çox olan oyunçu qalib gələcək. 500 sualdan sonra hesabı çəki olarsa, biz qalibi müəyyənləşdirənə qədər oyunu davam edəcəyik. Beləliklə siz Eyüp və siz Süleyman zəif bənd oyununa davam edirik. Süleyman, keçən raundun güclü bəndi sizsiz. Oyunun qaydalarına görə kimin birinci cavab verəcəyini də siz müəyyən edirsiniz. Mən. Süleyman, İstiqlaliyyət küçəsindəki bu binanı Musa Nağıyev vaxtsız vəfat etmiş oğlunun şərəfinə tikdirib. Hazırda Azərbaycan Milli Elmlər Akademiyasının rəyasət heyətinin yerləşdiyi bu bina el arasında hansı adla tanınıb? Pas. Düzgün cavab İsmailiyyə. Eyüp, bu bina 1911-ci ildə fransız qotikası üslubunda memar Plaşkonun layihəsi üzrə tikilib. Venesiyada gördüyü sarayın oxşarı olan həmin tikili milyonçu Murtuza Muxtarovun həyat yoldaşına hədiyəsidir. Bakının mərkəzi küçələrindən birində yerləşən bu bina indi hansı adla tanınır? Tarix Muzeyi. Bu düzgün cavab deyil, düzgün cavab Səadət Sarayı. Süleyman, mafiyanın həyatından bəhs edən bu film baş rolun ifasına görə 2 dəfə Oscar mükafatına layiq görülüb. Həmin mükafatı ilk dəfə Marlon Brando, ikinci dəfə isə Robert De Niro alıb. Filmin rejissoru Francis Ford Coppola-dır. Bu mühtəşəm İtalyan filminin adı nədir? Xaç atası. Bu düzgün cavabdır. Eyüp, Amerikalı rejissorun çəkdiyi bu film dünyada ən bahalı filmlərdən biridir. Buradakı hadisələr nəhəng sərnişin laynerində baş verir. Ən yaxşı rejissor işi və ən yaxşı film üçün nominasiyaları daxil olmaqla 1997-ci ilin ən çox Oscar mükafatına layiq görülmüş bu film hansıdır? Titanic. Bu düzgün cavabdır. Süleyman, bu avtomobil kampaniyası aviasiya mühərrikləri hazırlayan Bavaria Motor Zavodları adı ilə yaranıb. Şirkətin indiyə kimi yaşayan ağ-mavi emblemi təyyarənin propellerini xatırladır. Birinci Dünya Müharibəsində Almaniyanın məğlubiyyətindən sonra avtomobil və motosiklet istehsal edən bu şirkət necə adlanır? Mercedes. Bu düzgün cavab deyil, düzgün cavab BMW. Eyüp, bu avtomobil şirkəti Chevrolet, Cadillac, Pontiac markalı avtomobillər istehsal edir. Mənzil qərargahı Detroit şəhərində yerləşən bu kampaniya Amerika Birləşmiş Ştatlarında avtomobil istehsalının 50%-nə nəzarət edir. Söhbət hansı şirkətdən gedir? Lincoln. Bu düzgün cavab deyil, düzgün cavab General Motors. Süleyman, o hərbçi ailəsində doğulub, hərbi xidmətə kapral kimi başlayıb. Titullarından biri İtaliya knyazıdır. 7 illik müharibənin iştirakçısı olan bu şəxs Generalissimus rütbəsinə qədər ucalıb. Həyatının 50 ilini hərbi xidmətə həsr etmiş bu rus sərkərdəsi kimdir? Kutuzov. Bu düzgün cavab deyil, düzgün cavab Aleksandr Vasilyeviç Suvorov. Eyüp, bu sərkərdə bir adada doğulub, başqa birində vəfat edib. O, dövlət çevrilişi edərək hakimiyyətə gəlsə də sonralar böyük rəğbət qazanıb. Zəhərlənərək öldüyü 150 ildən sonra aşkar edilib. Siyasətçinin ürəyi yox, yalnız başı olur deyən bu sərkərdə kimdir? Napoleon. Bu düzgün cavabdır. Süleyman, əgər siz bu suala düzgün cavab verməsəz, siz uduzacaqsınız. Mühəndis Vladimir Zvarıkin 1931-ci ildə ikonoskopu, yəni elektron şüa borusunu ixtira etdi. Bu kəşf elektrik siqnallarının optik təsvirini yaratmaqla yanaşı, gələcəkdə onu kabel və radio siqnalları vasitəsilə uzaq məsafələrə ötürməyə imkan verirdi. Bu ixtiraçını haqlı olaraq nəyin atası hesab edirlər? Kibernetika. Bu düzgün cavab deyil, düzgün cavab televiziyanın.
Eyyub, en güclü ben sizsiz ve 2000 manatla gelirsiniz. Süleyman, siz de buranı eli boş terk edirsiniz. Zayıf, ben de oyununa bakırdınız. Bu sadece bir oyun idi. Helalik. Dahi serkerler Bonaparte Napolyon'u təbir edeceğim desek, uğursuzluk dahilerin anasıdır. Bugün de benim uğursuz günümdür. Oyunun ortalarında ben özümü tam yaxşı göstere bilmesem de, oyunun sonlarına yaxın ben, yani ki özümü toplayabildim ve yani oyunun normal alındı. Bir de kismet dedi, ikimizden birimiz durmalıydı. Bugün şans Eyyub'un güldü. Zayıf bende oyununda cəmi bir güclü bende olur. O güclü bende bu defa mənim. Ben ona layıqam ki mənim.